Salam əziz izləyicilər. Bugün sizinlə fərqli üsulla boranı plov hazırlayacağım. Əvvəlcədən oğlumun çıxartdığı əlavə səslərə görə hamınızdan özür istəyirəm. Bunun üçün bizə aşağıdakı ərzaqlar lazımdır. Düyü, qoz, bəhməz, pesok, kərə yağı, boranı və qazmaq üçün qatıq, un, darçın, zəfəran, sarı kök və bir ədəd yumurta lazım olacaq. Gəlin işimizə başlayaq. Onu da deyim ki, ərzaqların miqdarlarını mən videonun açıqlamalar qismində qeyd edəcəm. Gəlin başlayaq. Bəli, əzizlərim, biz ilk olaraq işimizə boranını hazırlamaqla başlayaq. Onu da deyim ki, mən boranını çox xırda-xırda qaşımışam və qaşıdığım boranını haradasa 4-5 saat soyuq bir otaqda gözlətmişəm və onun suyu çıxdıqdan sonra süzgəcdən mən boranımızı süzmüşəm. Yəni, tamamən quru hissəsi qalıb, gördüyünüz kimi. Və biz bu boranımıza haradasa zövqə görə mən 3 xörək qaşığı tökəcəm. Şəkər tozu və haradasa 1 xörək qaşığı da bəhməz tökürəm. Onu da deyim ki, siz bəhməzi nə qədər az töksəz, bir o qədər yaxşıdır. Çünki bəhməz daha sonra sizin aşınıza qaralıq verə bilər. Ona görə bəhməzi nə qədər az töksəz, bir o qədər yaxşıdır. Bundan əlavə mən bəhməzdən əlavə haradasa 70-75 qram civarı qoz, çəkilmiş qoz əlavə edib və bu qarışımı yaxşıca qarışdırıram. Bəli, gördüyünüz kimi bu şəkildə hazırlayırıq boranımızı. Və onu da qeyd edim ki, şəkər tozu və qoz, bir də bəkməz, yəni doşa zövqə görədir. Əgər siz hər hansısa birinin dadını çox sevirsinizsə, digərlərinə nisbətən onu biraz artıq əlavə edə bilərsiniz. Bu qalıb sizin öz zövqünüzə. Və hazırladığımız bu qarışımı kənarda gözlədirik. Keçirik digər aşamaya. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim suyumuz qaynayır. Biz suyumuza zövqə uyğun duz və haradasa bir xörək qaşığı duru yağ əlavə etmişik. Duru yağı da əlavə etməyimizin məqsədi odur ki, bizim düyülərimiz dəndən qalsın və qətiyyən bir-birinə yapışmasın. Düyümüzü hamısını əlavə etdik və onu yaxşıca qarışdırırıq və haradasa 6-8 dəqiqə aralığında biz düyülərimizi tam bişirmədən haradasa 80%-in 20%-ə nisbəti bişmiş halda biz düyülərimizi ocağın üzərindən götürüb süzəcəyik. Mən sizə düyünün hansı qaydada pişməyini sizə yəni birazdan göstərəcəm. Və biz artıq düyümüzü qoyuruq qaynamağa, ağzını yarım açıq halda qoymağınızı tövsiyə edirəm. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim düyümüz qaynayır və bizim düyümüz demək olar hazırdır. Bu şəkildə, tam dağılmamaq şərti ilə bu şəkildə olmalıdır. Və artıq biz düyümüzü süzürük. Bəli, artıq biz düyümüzü süzdük, düyümüz hazırdır. Biz qazmağımızı hazırlamağa keçə bilərik. Bir ədəd yumurta.
Onu yaşca çalırıq. Qatıq əlavə edirik. Əlavə etdikdən sonra onu da yaxşıca qarışdırırıq. Və zövqə görə duz, zəfəran, darçın, və sarı kök əlavə edib yaxşıca qarışdırırıq. Yaxşıca qarışdırdıqdan sonra unu əlavə edirik və yaxşıca qarışdırırıq. Bəli, bu qatılıqda, bu axışqanlıqda olmalıdır və artıq bizim qazmağımız hazırdır. Bəli əzizlərim, tam qızmış tavaya biz kərəyağımızı əlavə edirik və onun hər yerinə gələcək şəkildə kərəyağımızı yaxşıca əridirik. Gördüyünüz kimi kərəyağımız tam əridikdən sonra biz hazırladığımız qazmağı əlavə edib ilk öncə qazın altını keçirdirik. Daha sonra hər tərəfinə gələcək şəkildə yaxşıca yayırıq. Bəli, gördüyünüz kimi qazanın hər tərəfinə gələcək şəkildə biz qazmağımızı yaydıq və onun tutmağını gözləyirik. Bəli, qazmağımız artıq tutub, gördüyünüz kimi bu şəkildə tərpətdikdə tərpənir və biz ilk öncə qazımızın xodunu alırıq, daha sonra isə süzdüyümüz düyüdən tam yarısını qazmağımızın üzərinə əlavə edirik. Düyünün tam yarısını əlavə etdikdən sonra biz zövqə uyğun olaraq zəfəran əlavə edirik. Və yağ əlavə edirik. Hər tərəfinə yağı yaxşıca əlavə etdikdən sonra boranı qarışımımızı əlavə edib yaxşıca qat şəklində onu yayırıq hər tərəfinə gələcək şəkildə. Gördüyünüz kimi hər tərəfinə yaxşıca yaydıqdan sonra ən sonda da qalan düyümüzü əlavə edib hər tərəfinə gələcək şəkildə və boranlarımızın üzərini örtəcək şəkildə yayırıq düyümüzü də yaxşıca. Bəli, biz düyümüzü əlavə etdikdən sonra yağımızı bəli, ən üstdən düyümüzün yağını əlavə etdikdən sonra zəfəranını da əlavə etdik. Və məndə bu şəkildə aş üçün qazan ağızlığı var. Və aşımızı ən az 1 saat, maksimum isə 2 saat dəm almağa qoyuruq.
Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim buranın bulunduğumuz hazırdır. Siz sual verə bilərsiniz ki, nəyə görə buranın rəngi qırmızısı çıxmayıb. Ona görə ki, biz bu qarşıma rəhmət əlavə etmişik. Hamınıza hoş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.